Gərilmə qüvvəsinin tapılmasına aid belə bir 8-ci suala baxaq. Burada 1 kiloqram cismə 10 Newton ağırlıq qüvvəsi təsir edir aşağıya doğru. 3 kiloqram kütləli cismə isə 30 Newton qüvvə təsir edir və o aşağıya doğru. Və burada bir ip olduğuna görə ipin bütün nöqtələrində gərilmə qüvvəsi eynidir. Amma bizdən A nöqtəsi deyir, yəni bu ipdə hər bir nöqtədə gərilmə qüvvələrimiz eynidir. İndi mən bu ipi açsam, baxın, iki cisimimiz bu şəkildə bağlanmış olacaq. O zaman 30 Newton buna bu istiqamətdə, 10 Newton isə bu istiqamətə təsir edəcək. Və bu isə bizim ipimiz olacaq. Burada isə T gərilmə qüvvəsi olacaqdır. İndi burada biz görürük ki, bu qüvvələr əks istiqamətə yönəlib. Onda biz əvəzləyici qüvvənin tapılması qaydasından bilirik ki, əvəzləyici qüvvə bərabərdir 30 çıxılsın 10 bərabərdir 20 Newtona. Biz artıq tapdıq ki, bizim əvəzləyici qüvvəmiz 20 Newtondur. İndi isə təcilimizi tapsaq, təcil bərabərdir əvəzləyici qüvvə bölünsün ümumi kütləyə. Sistemin ümumi kütləsinə. Əvəzləyici qüvvə 20, kütləmiz isə görürük ki, 1 kiloqram və 3 kiloqramdır. Ümumi 4 kiloqramdır. Onda biz 4 kiloqrama bölsək, buradan təcilimizi taparıq ki, 5 metr bölünsün saniyənin kvadratı. İndi isə biz gərilmə qüvvəsini tapaq. Buradan görürük ki, 30 Newton ağır olduğu üçün, daha böyük qüvvə olduğu üçün 3 kiloqram daha ağır, 30 Newton qüvvə də daha böyük olduğu üçün bu sistem aşağıya doğru hərəkət edir. O zaman bax, sadəcə olaraq bu hissəyə baxsaq, tərpənməz blokun bu qoluna baxsaq, burada görərik ki, bu hərəkət aşağıya doğrudur. Onda tənliyimizi bu cür yazarıq. F ağırlıq çıxsın T gərilmə bərabərdir M2A-ya. Buradan F ağırlıq 30, T gərilmə qüvvəsini bilmirik. M2 kütləmiz isə 3, təcili isə, sistemin təcilini isə 5 tapmışdıq. O zaman tapsaq 30, 3-ü də 5-ə vuranda 15 eləyir. Cavab eləyər 15 Newton. Mən əvvəldə qeyd etdim ki, bütün nöqtələrdə gərilmə qüvvəsi eynidir. Gəlin biz bu hissədə də gərilmə qüvvəsini tapsaq, yenə eyni cavab alacaq. Gəlin indi bu hissədən T gərilmə qüvvəsini tapaq. Bu hissəyə doğru, yuxarıya doğru hərəkət etdiyi üçün T gərilmə qüvvəsi daha böyükdür. Onda T gərilmə qüvvəsi, burada qoy F ağırlığı 2 yazaq. Çıxılsın F ağırlıq 1 bərabərdir M1A-ya. Sistemin təcil eyni olur. Çünki sistemin bir dənə təcili olur. Burada T çıxılsın. Kütləmiz 1 kiloqram olduğu üçün mg, qoy qıraqda qeyd edeyim. F ağırlıq mg olduğu üçün 1-i də ona vuranda 10 eləyir. Bərabərdir 1 vurulsun 5-ə. Buradan isə T bərabərdir. 10 burada qarşısında mənfi olduğu üçün qarşı tərəfə keçəndə olacaq. Müsbət cavabımız olacaq 15 Newton. Görürsünüzmü, əziz şagirdlər? Hər iki qoldan hesablayanda T gərilmə qüvvəsinə 15 Newton eyni cavabı almış olduq. Burada isə cavabımız Y bəndinə uyğun gələcək.